Hüseyn ağanın anasının həqqinə. Allah sənə and verir İmam Hüseyn ağanın atasının həqqinə. Allah sənə and verir İmam Hüseyn ağanın babasının həqqinə. Allah sənə and verir İmam Hüseyn ağanın balalarının həqqinə. Allah sənə and verir İmam Hüseyn ağanın bacısının həqqinə. Allah sənə and verir İmam Hüseyn ağanın Kərbəlada dərbədər olan balalarının həqqinə. Pərverdigar aləm, günahkar bəndələrin qaffa gəlib, əli boş naümid qaytarma. Allah amin deyən dilləri lal öldürmə. Allah günahlarımıza qələmi əfv çək. Allah aqibətimizi xətmi bi xeyr elə. Allah ruzularımızı biminnət bol bərəkətli elə. Allah bağışlamadan bizləri qəbrə aparma. Allah qəbrimizin o çətin gecəsində, can verən halımızda, axır saatlarımızda, qiyamətin günündə, siratın körpüsündə, aləm-i bərzəxdə, Pərverdigar aləm əllərimiz əllərdən üzüləndə İmam Hüseyn ağanın mübarək qədəmlərin başımızın üstündən əskik eləmə. Allah bu cəmin, cəmiyyən möminlərin nə müşkülləri, nə hacətləri, nə sıxıntıları var. Həzrət Əbəlfəz hörmətinə həll elə. Allah gələcək günlərimizi xeyirli, ruzulu, bərəkətli elə. Allah xəstələrə, mərizlərə şifa acil inayət elə. Allah evladı olmayanlara salih evladlar nəsib elə. Allah qəlblərimizi Quranın əhli beytin İmam Hüseyn ağanın nuru ilə münəvvər elə. Allah gələcək evladlarımızdan, zürriyyəmizdən, sənin Qur'anının Muhammed ali Muhammed düşmənlərindən qərar vermə.